söz birləşmələrin hansında asılı tərəfin son samiti çartalar? Ən şahidlər, yenə burada biz unutmamalıyıq ki, söz birləşməsi veribsə, məhz ikinci sözün saitlə yaxud samitlə başladığının fərqində olmalıyıq. Əgər saitlə başlanarsa, birinci tərəfin son samiti cingitli olaraq qalacaq yaxud da digər bir cingitliyə keçəcək. Yox, ikinci tərəfin ilk səsi samit isə onda birinci tərəfin son samiti karlaşacaq tələfizdə. Balıq əti diqqətlə baxsa, ikinci tərəf əs aitdən baş üçün qıdan sonra əs aiti gəldiyi üçün qıqıya keçir balıq əti. Yəni, bu kar tələfiz olunmur, bir cingitini digər cingitlə əvəz edir. Tüfəng atmaq, burada da qıdan sonra as aiti gəldiyi üçün cı ilə cı olaraq qalır, bu da düzgün fikirdir. Amma corab tikmək sözündə, əziz şagirdlər, corab tikmək sözündə bundan sonra kar samit gəldiyi üçün, bundan sonra ümumiyyətlə samit gəldiyi üçün sözün düzgün tələffüzü corab şəklində olacaqdır. Demək, söz birləşməsinin tələffüzü corab tikmək məhz bu formada olacaqdır və birinci tərəf bu yox, bu şəklində tələffüz olunur birinci tərəfin son samiti. Ona görə düzgün cavabımız C variantı. Dördüncü sözdə D variantda daha doğrusu N samiti ümumiyyətlə kar qarşıq olmadığı üçün bunu heç yaxın götürmək olmaz. Arıq uşaq Y variantdakı Q samitdən sonra yenə U saiti gəldiyi üçün Q tələffüzlə Q-ya keçir. Yəni bu sözün sonuncu hərfi kar yox, məhz cingitli olaraq qalır. Testin düzgün cavabı C variantı.